Bu şiir gözəl xanım, qayğıkeş qadın, əvəz olmaz həyat yoldaşı, zəhmətkeş ana, ən əsası vəfalı dost, adı kimi gözəl, incə ruhlu mələk xanıma Raziyə Kamil qızı tərəfindən həsr olunur. Gülşən bağçasından çay kənarında, naz qəmzə içində can alan gəldi. Ürkək baxışı ilə süzdü ətrafı, eşqin ateşindən bərk yanan gəldi. İsmi mələk adlı bir canan gəldi. Allahdan üzünə gül ələnibdir, al dodaqlarına bal bələnibdir. Ay durub buluda kölgələnibdir, mahu cəmallı sərv xuraman gəldi. İsmi mələk, nazlı bir canan gəldi. Tuşlananda gözü nizə ox kimi, göy uçur başıma qaya dağ kimi, dərdlinin dərdini o zaman gəldi. İsmi mələk, nazlı bir canan gəldi. Təbib çıxdı qənşər, Allah yar oldu. Açdı gülüm, meyvə oldu, bar oldu. Gülgəz üzlüm, mərhəm oldu, yar oldu. Kamil qızı, şəfalı loğman gəldi. İsmi mələk, nazlı bir canan gəldi. İsmi mələk, nazlı bir canan gəldi.